Salənin bu halını bəyənənlər çoxu təşkil etsə də, bəyənməyənlər də az olmayıb. ATV-nin cazibədar apardısı Vüsalə Əlizadə gözəlliyi ilə hər kəsə heyran edib. Biqaz Azərbaycandan xəbər verir ki, qısa libasda ayaqlarının manşetlərini apardı, çəkdirdiyi fotonu izləyəcəyi ilə bölüşüb. Onun bu görüntüsü müzakirələrə səbəb olub. Salənin bu halını bəyənənlər çoxu təşkil etsə də, bəyənməyənlər də az olmayıb. Sözcüyən fotonunu təqdim edirik.